Sən ey fələklər qədər uca, dəyərli insan, nazını çəkməkdədir bu yer, bu göy, kəhkəşan. Heç xəbərin varmı ki, səsin yetişir hara? Sənin zənn etdiyindən xeyli ucalıqlara. Səni öncə bəsləmiş dayəni yad eylə an, qənd şəkər dadmayınca südənmədin sən ondan. Desənə bundan böyük yaxşılıq olardımı? Sən də artırmalısan yaxşılığı, yardımı. Bilsən qüdrət qələmi nə qəşəng çəkib səni, bir nicar təsviri tək, şux gözəl surətini. Tanrı ən parlaq dürrü kəmərinə bağlayıb, can ipinin ucunu ciyərinə bağlayıb. Sən dünya kəmənində biraz zəif, kəmnəfəs, fəqət ən çevik ceyran sənlə yarışa bilməz. Bütün canlı xilqətlər öz qulun nökərindir, düşüb sənin toruna dən istəyənlərindir. Min xilqət üstəsən, hüma quşu kimisən, yerində əyləş, az ye, az incit onları sən. Ağlı qaralı hər şey bu cahan yarışında tər töküb can yandırır bir vəzifə başında. Bəduğur sayılsa da bayquşlar əfsanədə, Tanrı xəzinəsinə bülbüldür viranədə. Bu varlıq pərdəsinə bürünmüş hər xilqətin öz cisminə yaraşan bir canı vardır yəqin. Sənin dənizindəki gövhərdən kəmdir onlar, fəqət dünya dürrünə sahib məhrəmdir onlar. Səndən kəm olanları vur hesaba yerbəyər, bu cəfa çəkənlərin muzdunu insafla ver. Yaxşı, pis nə gəlibsə bu varlıq aləminə, yaxşılıq da, pislik də ayna tutublar sənə. Sənə papaq verənə başmaq verəsən gərək, pərdəli gəz, pərdəni yırtarlar yoxsa ay tək. Oyan, fəqət sübh tək pərdə cıran olma sən, qaranlıq gecə kimi pərdə saxla əzizlən. Pərdəli qalmalıydın, neçin pərdəni açdın, çıxdın pərdə dalından, yasaq yeri dolaşdın. Sən hörümçək torunun ağzında nə vaxtacan, acgöz milkəklər kimi elə çırpınacaqsan. Duy pərdə ardındakı tanrı ərənlərini, pərdəli saxladılar sənin hər cür sirrini. Pərdəlidir arılar, sanki gül pərdəsi var, sənin pətəyin isə bu göylər, bu səmalar. Pərdəsiz könülləri kənardan seç, uzaqlaş, sirri olmayan sözü dinləmə heç uzaqlaş. Barmağına dolayıb dünyanı çərx utanmaz, səni oyuncaq bilir, bəlkə kaftar oyunbaz. Pərdəlisən, əlini uzatma başqa yerə, bu pərdənin dalında uyma yad ahənglərə. Sən əsrar pərdəsinin xəlvətində gedəyləş, dinlə məhrəm pərdəni, azca düşün, fikirləş. Get cismini 40 gün, dustaq etbarı ey ər, cismini könlün kimi saf bir aləmə döndər. Zindanda yatmaq ilə şərəf qazanır ərlər, Yusif zindana düşdü, əbəsmi yatdı məcər. Könlün qədrini bilmək, o zirvəyə ucalmaq, riyazətlədir yalnız, igidliklədir ancaq. Könlünün mədənində yatan saf qızıl ki var, gümüş tək görünməsin, riyazətlə qılaşar. Riyazətlə yetərsən elə bir zirvəyə ki, ayağın atda qalar nakəslər bir kül təki. Təslim olsa əzminə harın kür təbiətin, adınla möhürlənər sikkəsi sədaqətin. Təbiətlə ağlın yar olsa inan sənə, iş yetir dəmirçi ilə əttar hekayəsinə. Dəmirçiyə gedərsən çınqı düşər üstünə, ətdara baş keçərsən raihə deyər sənə. Xilqətin işlərindən çətin taparsan nicat, dünya qəfəsində də xeyli qısadır həyat. Adət buxovlarını qırıb atan əzimkar, səadət karvanına qafilə salar olar. Boş sevdadan əl üzmək, böyüklük əlaməti, nəfsi ram edə bilmək, peyğəmbərlik qüdrəti. Təslim eyləyə bilsən nəfsini iradənə, öz mülkün bil cənnəti, halaldır cənnət sənə. Nəfsin zınqurovundan fəryad səsidir gələn, şeytana muzdur olma, dinin bəndəsi olsan. Dinə sığın, cəbrə döz, elə zirvəyə qalx ki, yaxın düşə bilməsin sənə məhşər atəşi. Cəhənnəm atəşindən Əbu Talibi bir vaxt Peyğəmbərin sevgisi qoruyacaqdır ancaq. Həqq əhlinin gözündə həqq nuru var, göz yetir, həqqin nuru hər kəsə nicat verən zirehdir.